Güngeçevir Dövlət Üniversitesi'nin Sanayi Təşkili ve İdarə Etmə Kafedrasının baş müəllimi Təranə Əliyeva. Mən bugünlərin biznesin idarə edilməsi ixtisasında tədris alan tələbələr üçün biznesin idarə edilməsi fənnində üçüncü mövzunu, keçirmə mövzunu qısa olaraq sizə şərh etmək istəyirəm. Mövzumuzun adı biznesin idarə edilməsini təşkil edir. Əvvəlcədən onu qeyd edeyim ki, bütün mühazirələrin elektron versiyası əvvəlcədən tələbələrə çatdırılmışdır. Lakin əldə etdə bilməyənlər universitetin kitabxanasında ya da kafedranın saytında, yəni biz sizə elektron kurs vasitəsilə onun əldə etməyinizə nail ola bilərik. Mövzumuz biznesin idarə edilməsinin təşkil mövzusu və sizə 4 plan üzrə qısa olaraq şərh etmək istəyirəm. Birinci planda biz biznesdən menecmentin mahiyyətini, məzmununu və rolunu izah etməyə çalışacağım. Növbəti planda, ikinci planda biznesin deməli, menecmentin əsas xüsusiyyətlərinə təsir edən amillər haqqında məlumat verəcəm. Növbəti planda biznesin idarə edilməsinin funksiyalarını və vəzifələrindən qısa olaraq şərh etməyə çalışacağım. Sonda biznesin idarə etmə strukturu haqqında məlumat verəcəm. Demək, menecment anlayışı haqqında, onu idarə etmə anlayışı ilə fərqli oxşar cəhətlər haqqında biz əvvəlki dərslərdən, yəni sizin nəzərinizə çatdırılmışdır. Qısa olaraq onu deyim ki, menecment idarə etmə deməkdir. Yəni bu söz həmçinin bu elmlə məşğul olan bir qrup adamları da, şəxsləri də əhatə edir. Yəni idarə etmə funksiyasına və bu funksiyanı yerinə yetirənlərə də menecment deyilir. Lakin hal-hazırda idarə etmə funksiyalarını yerinə yetirənlərə menecerlər deyilir. Demək, dövlət qurumlarında, universitetlərdə, hərbi bölmələrdə və digər strukturlarda da bu funksiyaları, yəni idarə etmə funksiyalarını, menecer məsələləri də yerinə yetirilir. Lakin onlar, deməli, menecer adlandırılmır. Müvafiq olaraq inzibatçı, kapitan, direktor, rəis və s. sözlərdən istifadə olunur. Deməli, menecer ümumiyyətlə müəssisənin fəaliyyətini, normal fəaliyyətini təmin edən şəxsə və şəxslər qrupuna deyilir. Yəni, menecment menecerlə qrupu kimi fəaliyyət göstərir və o, müəssisənin normal işinin fəaliyyətinin təmin olmasına xidmət edir. Yəni, biz indi biznesdə menecment nə deməkdir, mən onu sizə deyim. Biznesdə menecment qarşıya qoyulan məqsədə yüksək mənfəət əldə olmasıdır. Yəni, ona yönəldilən bir elm sahəsi kimi başa düşülür. Yəni, bu zaman müəssisədə əldə olmuş nailiyyətlər, müəssisənin müvəffəqiyyətlə işlənməsi, rentabel olması bu, idarə etmə sahəsində çalışan menecerin xüsusiyyətinə əsaslanır. Yəni, əgər müəssisənin uğurlu, uğursuz işləməsi, bu, orada çalışan menecerin fəaliyyətindən asılıdır. Deməli, müəssisədə əgər iş normal getməzsə, qeyri-rentabel olarsa, bu zaman müəssisə rəhbəri orada çalışan işçiləri deyil, ilk növbədə menecerləri dəyişir. Çünki menecer təkcə özü deyil, işçiləri də deməli, fəal işləməyə sövq etməlidir, işgüzar fəaliyyətin formalaşmasına xidmət etməlidir. Deməli, biz dedik ki, biznes çox müxtəlifdir. Yəni, o bir neçə amillər ona təsir göstərir. Yəni, biz bu amillərə məsələn ölçüsünü, orada çalışan işçilərin sayını, istehsal olunan məhsulun və yaxud da göstərilən xidmətin həcmini və çeşidini, idarə etmə texnologiyasını və s. Biz bu amilləri qeyd edə bilərik ki, bunların içərisində idarə etmə strukturuna ən çox təsir edən məsələn ölçüsü və işçilərin sayıdır. Deməli, bununla asılı olaraq da biz biznesin idarə etməsini 3 səviyyəyə ayrılmasını mən də sizə təqdim edəcəm. Birinci səviyyə bu təşkil edilməyən idarə etmədir ki, bu aşağı səviyyəli idarə etmə adlanır. İkinci səviyyə təşkil edilən idarə etmədir ki, orta səviyyəli idarə etmədir və sonuncu elmi əsaslarla idarə etmədir ki, bu yüksək səviyyəli idarə etmə texnologiyasına əsaslanır. Birinci səviyyə, yəni aşağı səviyyəli idarə etmə ən çox işçilərin sayı 20-dən aşağı olan məsələlərdə tətbiq olunur ki, burada aydındır ki, idarə etmə üzrə bütün məsələləri, yəni bu funksiyaları məsələn sahibi, yəni bir nəfər yerinə yetirə bilər. Bu zaman o, deməli, idarə etmə məsələlərinə çox vaxt ayırmağa məcbur olur və bu zaman, deməli, müəyyən məqsədlərə çatmaq, yəni məsələnin fəaliyyətinə mənfi təsir göstərə bilər. İkinci təşkil edilən idarə etmə
texnologiyası, bu ən çox işçilər sayı 21-dən 100-ə qədər olan müəssisələrdə tətbiq olunur. Yəni bu müəssisələrdə demək idarə etmə strukturları təşkil olunur ki, ərəsi müxtəlif funksiyaları və vəzifələri yerinə yetirirlər. Yüksək səviyyəli idarə etmə, yəni elmi əsaslarla idarə etmə texnologiyası ən çox 100-dən çox sayı olan işçilər olan müəssisələrdə tətbiq olunur ki, artıq bu müəssisələrdə yüksək səviyyədə yaxşı təşkil etmiş idarə etmə strukturları, idarə etmə bölmələri yaradılır ki, onlar da hər biri müəssisənin normal işini təmin etmək üçün müəyyən funksiyaları və vəzifələri yerinə yetirirlər. Deməli, biznesin idarə edilməsinin əsas vəzifəsi prosesin həyata keçirilməsi üçün lazımi resurslarla təmin edilməyə, normal iş fəaliyyətinin təmin olması nəzərdə tutulur. Biz deməli, bu funksiyalara istehsal texnologiyasının hazırlanması, mövcud qərarların qəbul edilməsi, məqsədə çatmaq yolları, konkret variantların işlərin hazırlanmasını, məsələn işini təşkilini, planlaşmasını və s. deyə bilərik ki, məsələdə də çalışan menedjerlər əsasən bu funksiyaları həyata keçirirlər. Yəni bu funksiyaları mən sizə bir-bir qısa olaraq şərh edeyim. Ən əsas deməli planlaşdırma, nəzarət etmə, təşkil etmə, motivləşdirmə funksiyalarıdır ki, planlaşdırma menecmentin ən əsas funksiyasıdır və bu funksiya demək olar ki, digər funksiyaların işinə birbaşa təsir göstərir. Planlaşdırma ilə məşğul olan menecer məhsənin iş fəaliyyətini, yəni qarşıya qoyulan məqsədə çatmaq konkret yollarını işləyib hazırlayır. Təşkil etmə funksiyası zamanı isə onunla məşğul olan menecer artıq plan tərtib olunandan sonra hər bir deməli vəzifənin yerinə yetirilmək üçün konkret şəxslərin müəyyən, yəni əmək bölgüsünü və səlahiyyətlərin müəyyən edilməsi mərhələsini yerinə yetirir. Motivləşdirmə funksiyası isə müəssisənin rəhbərinin funksiyasıdır. Çünki biz bilirik ki, bu zaman deməli işçiləri daha da əməyə maraq doğurmaq üçün, onları daha da səylə çalışması üçün bu funksiyanın yerinə yetirilməsi çox zəruridir. Bu zaman hər bir kollektivin hər bir əməkdaşına hansı motivləşdirmə vasitəsini tətbiq etmək və bu vasitədən onlara necə təsir etmişdə necə maraq oyatmağını yəni bilmək çox vacib məsələdir ki, bundan da xüsusi menecerlər məşğul olur. Sonuncu funksiyası isə nəzarət etmə funksiyasıdır ki, bu isə məhsənin yerinə yetirdiyi işin keyfiyyət və kəmiyyətcə qiymətləndirilməsi və uçot hesabatının hazırlanması yerinə yetirilir. Bu zaman deməli, bu işlə məşğul olan menecer əldə olunan nəticələri arzu olunan səviyyə göstəricilərlə müqayisə edir və yekun qərarlar qəbul edir. Deməli, biz buradan gördük ki, müəssisədə hər bir, deməli, qarşı qoyulan məqsədə çatmaq üçün hər bir strukturun özünü, vəzifə və səlahiyyətləri və funksiyaları vardır. Deməli, idarə etmə sistemi hər bir müəssisədə sadə və çevik olmalıdır. İdarə etmə sistemin ən əvvəl burada iki əsas məsələ yerinə yetirməlidir. Birinci məsələ təşkilat strukturunun yaradılması və sonra isə səlahiyyətlərin bölünməsi. Struktur dedikdə biz bilirik ki, qarşılıqlı əlaqədə olunmuş, nizamlanmış heyətin elementləri başa düşülür ki, bu elementlər bir-biri ilə dayanıqlı əlaqədə olurlar və onların fəaliyyəti vahid tam kimi büruzə verir. Yəni, məqsədən, qarşı qoyulan məqsədə nail olmaq, yəni bütün müsbət keyfiyyətlərin əldə olunması, məsələ intihab işləməsi müəssisədə təşkil olunmuş idarə etmə strukturundan, onun hər bir bu strukturun rəhbərindən və hətta müəssisənin menecerlərindən yüksək səviyyədə asılıdır. Yəni, mən çalışdım bu mövzunu sizə qısa olaraq şərh edim. Yəni, bu mövzumuz bu qədər. Növbəti dərslərdə biz keçilməyən mövzular üzrə sizə təqdim edəcəyik. Bugünkü bu qədər. Diqqətinizə görə minnətdaram. Sağ olun.